Son illərdə qloballaşan dünyada bir sıra xəstəliklər var ki, onlar artıq, necə deyərlər, cəmiyyətin və insanlığın belasına çevrilib. Belə xəstəliklərdən biri də günümüzün belası olan şəkərli diabetdir. Son illər aparılan statistik təhlillər göstərir ki, Azərbaycanda bu xəstəliyə yoluxan insanların sayı yüksələn dinamikayla müşahidə olunur və təbii ki, bütün hallarda müxtəlif xəstəliklərdən qorunma üçün mütləq cəmiyyətimizin mütəxəssis fikrinə, mütəxəssis rəyinə ehtiyacı var və xüsusən də bəzi xəstəliklərdən qorunmaqdan ötürü mütləq biz qida rasionumuza riayət etməliyik. Və şəkərli diabet də o xəstəliklərdəndir ki, hal-hazırda tək Azərbaycanda deyil, ümumilikdə dünyanın bütün nöqtələrində bu xəstəliklə mübarizə tədbirləri çərçivəsində müxtəlif addımlar atılır və elm adamları bununla bağlı öz araşdırmalarını davam etdirir. Bəs bugün Azərbaycanda vəziyyət necədir? Ümumiyyətlə, bölgədə şəkərli diabetə yoluxan xəstələrin, şəkərli diabet daşıyıcısı olan xəstələrlə bağlı vəziyyət hansı səviyyədədir? Eyni zamanda bu xəstəlikdən qorunmaq və bu xəstəliyin müalicəsi, eyni zamanda şəkərli diabetin qarşısının alınması məqsədi ilə hansı addımlar atılmalıdır? Təbii ki, bütün bu fikirləri biz mütəxəssisin dilindən eşitsək daha yaxşı olar. Bizim qonağımız Yevlax Şəhər Mərkəzi Xəstəxanasının həkim endokrinoloqu Nurlana xanım Məmmədova. Nurlana xanım, xoş gördük, sabahınız xeyir olsun. Öncə istəyərdim şəkərli diabet haqqında bir ilkin məlumat verəsiniz, daha sonra biz həmin xəstəliyin digər formaları və eyni zamanda onun müalicə proseduru haqqında sizin fikirlərinizi dinləyəcəyik. Buyurun. İlk öncə təşəkkür edirəm verilişə dəvət etdiyiniz üçün. Bildirmək istəyirəm ki, şəkərli diabet öz növbəsində metabolik proseslərin orqanizmdə pozulması nəticəsində meydana gəlir. Şəkərli diabet birinci və ikinci tipə bölünür. Ki, birinci tip biz körpə yaşlarından və yaxud yeni yetmə yaşlarından, yəni yetkinlik yaşına çatmış uşaqlarda və cavanlarda təsadüf edə bilirik. İkinci tip şəkərli diabetə gəldikdə isə, ikinci tip şəkərli diabet ən əsas müəyyən bir 35-40 yaş arasında qeyd olunur. Axır vaxtlar uşaq çox cavanlaşıbdır, bunu deyə bilərəm. Əsas rolu dediyim kimi metabolik proses oynadığını qeyd etmək istərdim və az hərəkətli həyat tərzi, pilənmə və başlıca təbii ki, qida rasionumuz. Ki son illərdə bizim qidalarımıza fast food yeməklər çox əlavə olunubdur. Müəyyən içki növləri ki, bunlar istər mədaltı vəzə, istər qaraciyərə öz fəsadlarını vermiş olurlar. Hazırda Yevlaxda bu xəstəliklə bağlı vəziyyətin ümumi mənzərəsi necədir? Məsələn, belə bir statistik rəqəm var ki, 1980-ci ildə bu xəstəlikdən əziyyət çəkən insanların sayı 108 milyon olubdur, amma 2017-ci ildə bu 400 milyonu ötübdür. Yəni, hədsiz dərəcədə çox yüksək bir rəqəmdir və bu onu göstərir ki, az qala elə hər dəqiqə, hər saniyə insanlar şəkərli diabet daşıyıcısına çevrilirlər. Ümumiyyətlə, bölgədə sizin çalışdığınız xəstəxanada təbii ki, gəlib gedən insanlar var, artıq o sayda siz müəyyən təhlillər aparırsınız. Bu vəziyyəti necə dəyərləndirmək olar? Düzdür, bölgədə artım, ümumiyyətlə, respublikada, dünyada artımı qeyd alırdıq. Amma son dövrümüzün bəlası olan koronavirus infeksiyasından sonra mən deyərəm, şəkərli diabetin yoluxmaları və şəkərli diabetin fəsadları, ağırlaşmaları daha çox artıbdır. Çünki şəkərli diabet, bayaq qeyd elədiyim kimi, birbaşa istər qaraciyərə, istər mədaltı vəzə fəsadları verdiyi üçün öz növbəsində işsiz keçmir. Biz koronavirusa müalicə olunan hər ikinci, üçüncü xəstədə şəkərli diabet qeydə alırıq hal-hazırda. Və bunun nəticəsidir ki, biz o xəstələri demək olar ki, statistik göstərici olaraq artım qeydə alınıbdır, bəli. Artıqan dinamika var. Var, bəli. Və o xəstəlikdən danışarkən mütləq insanlarımızın maariflənməsi lazımdır ki, bunun belə deyək, o şəkərin həddinin qalxmasının qarşısını necə almaq lazımdır, burada nələrə riayət etməlidir bizim həmin o xəstəliyin daşıyıcısı olan insanlarımız, bax bu barədə istəyərdim məsləhətlərinizi deyəsiniz. Belə bir qənaətə gəliblər ki, dünya alimləri, deməli, bədəndə qlukozanın hiperfunksiyası nəticəsində bədəndə sitokinin molekulaları ifraz olunur ki, və bu sitokinin molekulaları istər sağlam, istər xəstə hüceyrələrə, bədən hüceyrələrinə hücum edərək
bir növ orqanizmdə iltihab fırtınası yaradır və bu iltihab fırtınası nəticəsində biz şəkərli diabetli xəstələrdə COVID-19'a yoluxduqdan sonra ölüm faktorlarının artmasını qeyd alırıq ki, şəkərli diabet xəstələrinə öz növbəsində COVID-19'a yoluxduqları halda təbii ki, bütün müalicə tədbirləri ilə yanaşı ilk öncə şəkərin miqdarını norma səviyyəsində saxlamağı tövsiyə edirik, pəhrizlərinə riayət etməyi tövsiyə edirik. Həyat və ya həyat yani sahədə ən azı səhər və axşam 5000 addım irəliləməyi, bu istər onların psixoloji durumuna, istər şəkərin miqdarının azalmasına, istər də bədən çəkisi kütləsinə təsir etməyinə böyük rol oynayır. Yəni, davamlı hərəkətdə olmaq davamlı lazımdır. Davamlı hərəkətdə olmaq lazımdır. Təbii ki, bu təkcə şəkərli diabetə qarşı deyil, eyni zamanda digər xəstəliklərin də belə deyək, profilaktikası, müalicəsi üçün önəm daşıyır. Daha çox şəkərli diabetə yoluxmuş şəxslərdə sonradan digər hansı xəstəliklərə meyillik artır? Təbii, COVID-19 ilə bağlı məsələni qeyd elədiniz. Şəkərli diabet daşıyıcısı olanlar, həmin o belə deyək müalicə prosesinə eyni zamanda deyək ki, həmin o sizin vurğuladığınız hansı ki pəhrizlər var, o qida rasionunun düzgün tənzimlənməsi var. Əgər buna riayət etmirsə, bu şəkərli diabetdən başqa daha hansı fəsadlara yol aça bilər? Şəkərli diabet düzdür, dünya alimləri o nəticəyə də gəlmişdilər ki, şəkərli diabet artıq həyat tərzi sayılır. Yəni buna düzgün riayət etsək, ancaq işsiz buraxmalar, belə ki, şəkərli diabet göz damarlarının, yəni diabetik retinopatiya, diabetik nefropatiya ki, böyrək damarları, diabetik angiopatiya ki, bütün damar proseslərində narahatçılıqlar xəstəliklərə gətirib çıxarır. Ki, şəkərli diabet bir nevi qida rasionu və şəkəri nizam saxladıqdan sonra və çalışmaq lazımdır ki, bunu bir həyat tərzi olaraq qəbul edək. Bunu xəstəlik kimi qəbul edib də yox. Ancaq həyat tərzi kimi qəbul etsək ki, bu qidalar olar, bu qidalar zərərlidir və yan fəsadları az vermiş olar orqanizmimizə. Və insanlar arasında bir qədər panika yaradan, insanları psixoloji baxımdan necə deyirlər, yükləyən bir faktor var. Şəkərli, deyək ki, bugün yoxlanışdan keçibdir insanda, şəkərli diabet müəyyən olunubdur. Həmin anda insanlarda bir psixoloji yüklənmə olur ki, mənim avtomatik olaraq digər orqanlarım sıradan çıxacaqdır, aşağı ətraflarımda problem yaranacaqdır, sabah bir yerim, deyək ki, yaralansa geç sağalacaqdır, nə bilim, ayağım amputasiya olunacaq, barmağım amputasiya olunacaq deyə belə bir psixoloji yük də var. Bax, bizim insanlarımız bundan qurtulmaq üçün hansı addımlar atmalıdır? Birinci, mən onu qeyd etmək istəyirəm ki, çox şükür ki, bizim də Respublikada icbari sığorta tətbiq olundu və bizim xalq artıq yəni, hər bir müayinədən yararlana bilər. Eyni ilə də bizim rayon, pilot rayon olaraq ilk icbari sığorta keçən rayonlardan biri oldu. İlk öncə check-up müayinələri və profilaktik müayinələr ki, biz deyirik, xəstələrimizin, sakinlərimizin cəlb olunmasını tövsiyə edərdim. Bayaq dediyim kimi, qida rasionu, yox, əgər uca şəkərli diabet diaqnoza qoyulubsa da, qida rasionu ilə yanaşı müəyyən fiziki hərəkətlər və şəkər salıcı preparatların mütəmadi istifadəsi. Son dövrlər dünya Ümumdünya Səhiyyə Təşkilatı da bununla bağlı müəyyən açıqlamalar verib, eyni zamanda tibb sahəsi ilə məşğul olan elmi araşdırmaların nəticəsində də belə bir qənaət artıq formalaşmaqdadır. Hətta inkişaf eləmiş ölkələr tədricən insulinin istifadəsini ya azaldırlar, ya bir dəfəlik imtina edirlər. Hal-hazırda sizin müalicə metodlarından, təbii ki, söhbət dərman müalicəsindən gedir. Bax, burada bugün hazırki vəziyyətdə sizdə necədir? Bu, davamlı olaraq insanların o insulindən asıllığı mı təmin edilir, yoxsa artıq siz də tədricən o yeni müalicə metodlarını tətbiq edə bilirsiniz? Yox, yeni müalicə metodlarını təbii ki, tətbiq edə bilirik. Əfsuslar olsun ki, bütün xəstələrdə mümkün deyil. Ancaq müəyyən yaş qrupu və risk qrupu xəstələr var ki, piylənmə faktoru ilə müraciət edir, insulin dirəncini yoxladıqda həddən artıq yüksək görürük və adi bir qaraciyər piylənməsinin qarşısını aldıqda insulin dirənci enir,
pəhriz verirsən, xəstə rəyyət eləyir, o pəhrizə uyğun qidalandan sonra baxırsan ki, bunda şəkər qeyd olunmur. Yəni, buna birbaşa şəkərli diabet diagnozu qoymaq da düzgün deyil. Yəni, o qanda şəkərin miqdarını tənzimləmək olur, bəli. Və bugün insanlarımız təbii ki, üzləşdiyi bir problem olan kimi, xüsusən də sağlamlıqlarında bir narahatlıq olan kimi, bəzi hallarda, necə deyilir, həkimdən qaçaq olurlar və daha çox o ara həkimlərini axtarırlar və təbii ki, xalq təbabətindən istifadə eləməyə çalışırlar. Bugün müasir dövrdə şəkərli diabetin müalicəsində xalq təbabətinin rolu nə dərəcədə önəmlidir və yaxud da burada xalq təbabətinin rolu ilə biz tibbi sahədəki müalicə prosedurlarını tərəziyə qoysaq vəziyyəti necə dəyərləndirmək olar? Təbii ki, xalq təbabəti hər bir müalicədə baza rolu oynaya bilər. Ancaq xalq təbabətinin də yəni dozalanmış şəkildə qəbul etdikdə bir faydası ola bilər. Belə ki, yəni çox-çox özür istəyirəm, biraz haşiyəyə çıxacağam. Hansısa bir qonşum dedi və mən istifadə etdim, bəs bilirsən mi, filan şey kömək eləyir də yox. Amma adi bitkilərimiz var bizim ki, zeytun yarpağıdır, qarellə meyvəsidir, yer almasıdır. Bunları istifadə etdikdə əməlli başlı, bəli, şəkərli diabetin inməsinə, mədaltı vəzdə olan fəsadlarına, Langerqans hüceyrələrinin bərpasına gətirib çıxara bilir. Və qida məsələsini istəyərdim bir də qayıdaq və bir qədər daha geniş və anlaşılan formada siz o fikirləri çatdırasınız. Konkret desək, şəkərli diabet daşıyıcıları olan insanlarımız hansı qidalardan uzaq durmalıdırlar və daha çox hansı qidalara üstünlük verməlidirlər? Şəkərli diabet dedikdə biz xəstələrdən tamamilə qlukoza olan meyvələri, içkiləri, yeməkləri istisna etmirik. Sadəcə olaraq miqdarında qəbul etməyi tövsiyə edirik. Belə ki, müəyyən bir xəstəyə tövsiyə etdikdə ki, hə, sən meyvələrdən üzümü yeyə bilməzsən, üzümü təbii ki, 1-2 qilə yedikdə heç nə olmayacaqdır. Amma 1 kilo yedikdə o müəyyən dərəcədə fəsad verə bilər. Xəstə gəlir, müraciət edir. Bilirsən həkim, mən yeməyi elə də gec yeməmişəm, saat 9-da yemişəm. Bu, uca naqruzqadır bədən üçün. Həddən artıq naqruzqa sayılır ki, bizim xəstələrimiz ən azı yatmazdan 4 saat öncə yemək yeməlidirlər və o vaxtı, qalan vaxtı istər həzmə, istər öz yürüyüşlərinə ayırmalıdırlar. Bəs paxlalı bitkilərin istifadəsi qida rasionumuzda şəkərli diabet tənzimlənməsi baxımından nə dərəcədə əhəmiyyətlidir? Tövsiyə olunur. Çünki paxlaların qabığında insulin olduğu üçün tövsiyə olunur. Ancaq nahar yeməklərində. Nahar yeməklərində. Və şəkərli diabetlə mübarizə çərçivəsində biz danışanda ilk növbədə təbii ki, dövlətimizin 2016-2020-ci il dövlət proqramı var. Həmin o proqram çərçivəsində Azərbaycanda şəkərli diabetlə belə deyək də mübarizə tədbirləri sistemləşmiş formada həyata keçirildi və bugün şəkərli diabetdən əziyyət çəkən xəstələrə dövlətimizin qayğısı hansı formadadır? Çünki biz bir çox hallarda rastlaşırıq ki, xəstəxanalarda və yaxud da ki, tibb mərkəzlərinin qarşısında bəzi hallarda bir növbələr olur və yaxınlaşıb soruşan zaman deyirlər ki, bunlar gəldilər, o il arasında desə, şəkər dərmanını almağa gəlib, burada növbəyə durublar və bəzi hallarda insanlar arasında da müəyyən, təbii ki, az hallarda müşahidə olunur, narazılıqlara səbəb olunur, yox, mənə çatmayıbdır və yaxud da ki, mən ala bilməmişim. Və bu sayədə dövlətimiz tərəfindən hansı tədbirlər həyata keçirilir və onların, belə deyək, o dövlətin qarşıladığı hansı addımlar var? Və yaxud siz də qeyd etdiyiniz kimi, şəkərli diabetlər dövlət proqramına daxildilər və bu qrup xəstələr imtiazıl dərmanlarla təmin olunurlar. Bizim xəstəxana tərəfindən də hər ay bu dərmanlar təmin olunur şəkərli diabetli xəstələrə. Eyni zamanda şəkər aparatları, glukometrlər, striplərlə ki, şəkərin evdə nəzarət vasitəsi sayılır onlar. İnsulin və insulinin artıq uca, belə deyim, prolongirvanı insulinlər var ki, sutqalıq insulinlər sayılır. Bunlar da bizim xəstəxanamız tərəfindən xəstələrimizə təmin olunmaqdadır. Yəni, bütün hallarda dövlət bu istiqamətdə tədbirlərini proqramlaşmış şəkildə davam etdirir və həmin o diabet daşıyıcısı olan insanların təbii ki, sağlamlığının qorunması və onlara müəyyən dəstək ifadə olunması baxımından həyata keçirilir. Hər 3 aydan bir şəkərli diabet xəstələrinin gözdür,
ürək həkimlərimizdir, nerv patoloqlardır, cərrahlardır ki, bunların müayinəsi protokol üzrə də çox vacibdir, keçirilirlər. Əgər fəsadlar varsa, dərhal aradan qaldırılması, yəni gələcəkdə bunun daha irəliləmək və orqanizmin hər hansı bir əlilliyinə səbəb olması üçün əlimizdən gələn edirik. Əgər bir ailədə, deyək ki, həm valideyn, yəni həm ata, həm ana, hər ikisi şəkərli diabet daşıyıcısıdırsa, sonraki mərhələdə, üzr istəyirəm, bunların deyək ki, yeni bir övladı dünyaya gələrsə, bu həmin övladda nə dərəcədə o fəsad özünü göstərmə ehtimalı var? Bir çox xəstəliklər kimi şəkərli diabet də risk faktoru olaraq ikinci yerdə durur, onkolojidir, istər ürək xəstəlikləri, istər şəkərli diabet. Bəli, irsiyyət böyük rol oynayır. İrsiyyət, yəni o evladı ən az yeni yetmə devrində, keçid devrlərində nəzarətə alınıb və müəyyən qida rasionu var ki, ona da rəyət eləməyə məsləhət görürük. Bir mütəxəssis kimi ümumilikdə ölkədəki endokrinoloji vəziyyəti necə dəyərləndirmək olar? İndi bunu biz həyəcan təbili qismində ifadə edə bilərik, yoxsa vəziyyət stabildir? Belə bir ifadə edə bilərəm ki, dünya və bizim ölkə üçün koronavirus infeksiyası yeni olduğu üçün və bunun yaratdığı fəsadlar da çox yenidir. İstər şəkərli diabet məqsədi ilə deyilən bir sözlər olsun, istər qeyri xəstəliklər. Onun üçün hələ ki nəzarətdədir. Sadəcə olaraq biraz insanlarımızın ayıq olub və peyvəndlənməyə daha çox getmələrini tövsiyə edərdim. Çünki peyvəndlər həddən artıq qoruyur, istər xəstəlikdən, istər xəstəliyin ağırlaşmasından. Bəs qorxu və həyəcanın şəkərli diabetin yaranmasında nə dərəcədə rolu var? Çünki el arasında daha çox yenə səslənən fikirlərdən biridir. Düşünür ki, haradasa bir ağır bir hissə həyəcan keçiribdir, qorxubdur, müəyyən bir psixoloji travma alıbdır və bu travmalardan sonra o insanlarda belə deyək, o şəkərin miqdarı qalxıb və onlar şəkərli diabet daşıyıcısına çeviriblər. Bunun rolu nə dərəcədə? Bəli, qorxu faktoru rol oynaya bilir. Çünki həyəcan, qorxu, stres bir çox xəstəliklərlə yanaşı şəkərli diabet xəstələrində də böyük rol oynayır. Ümumilikdə sonda bir mütəxəssis kimi bizim insanlarımıza, bizim tamaşaçılarımıza başqa hansı çatdıra bilmək istədiyiniz informasiya, hansısa bir fikirlər varsa buyurun səsləndirin. İlk öncə təşəkkür edirəm bir daha dəvətiniz üçün. Xalqımıza isə düzgün qida rasionu, düzgün həyat tərzi və sağlam olmağı diləyirəm. Çox sağ olun, təşəkkür edirəm. Vaxt ayırdınız, gəlib müəyyən informasiyaları tamaşaçılarımız üçün bölüşdünüz. Həqiqətən də biz sağlamlığımızın qeydinə qalmaqdan ötürü ilk növbədə özümüzün həkimi olmalıyıq. Və doktorun da vurguladığı kimi düzgün qidalanma və qida rasionuna əməl etmə vacib şərtlərdən biridir. Bu təkcə şəkərli diabetin belə deyək, qarşısının alınması qismində qəbul edilməmək. Bu, ümumilikdə orqanizmin sağlamlığı baxımından mühüm əhəmiyyət kəsb edir. Yəni, bugün əslində şəkərli diabetin adı şirin olsa da nəticələri olduqca acıdır. Biz isə hər birimiz sağlamlığımız naminə qida rasionumuza diqqət yetirməliyik və sağlam həyat tərzi sürmək üçün təbii ki, əlimizdən gələni etməliyik.